Ermənistanın daxilində vəziyyətin dəyişməsini istəməyən güclü qüvvələr var. Bu barədə prezidentin köməkçisi Hikmət Hacıyev Politico nəşrində yayımlanan məqaləsində bildirib. Onun sözlərinə görə Azərbaycan hökuməti dəfələrlə Qarabağ ermənilərini Laçından daha yaxın və sürətli keçidi təmin edən yollarla ərzaq, dərman və daha çox məhsulla təmin etməyi təklif edib. Azərbaycanın təklif etdiyi quru marşrutları Avropa İttifaqı, Amerika Birləşmiş Ştatları, Beynəlxalq Qızıl Xaç Komitəsi tərəfindən həyat qabiliyyətli və istifadəyə yararlı kimi qəbul edilir və məhz bu həftə Amerika Birləşmiş Ştatlarının dövlət katibi Anthony Blinken hər iki dəhlizin dərhal və eyni vaxtda açılmasına çağırıb. Amma beynəlxalq mediada yazılanlar fərqli bir şeyi təmsil edir. Qonşu Azərbaycanda yaşayan etnik erməniləri vahid monoetnik marşrutla yalnız Ermənistanın təmin etməsi fikri nədənsə bir növ beynəlxalq ictimaiyyət və media üçün qəbuldur. Bizə deyirlər ki, bu münaqişə digərlərindən fərqlidir. Ermənilər bizim tariximizə görə azərbaycanlılarla eyni ölkədə yan-yana yaşaya bilməzlər. Ancaq həm keçmişimiz, həm də bugünümüz bizə bunun sadəcə olaraq doğru olmadığını öyrədir, deyə Hikmət Hacıyev bildirib. Prezidentin köməkçisi bildirib ki, 1990-cı illəri münaqişəsinə qədər Qarabağda azərbaycanlılarla etnik ermənilər birlikdə çiyin-çiyinə sülh şəraitində yaşayırdılar. Bugün Azərbaycanda 30 min nəfərlik Yahudi icmasının yaşadığını deyən Hikmət Hacıyev, Evangelist Xristiyan icmasının böyüdüyünü bildirib. Qeyd edək ki, Gürcülər, Ruslar, Ukraynalılar hamısı bugünkü çox millətli və çox konfensiyalı ölkəni təşkil edir. Və bu, Qarabağ ermənilərinə də şamil edilə bilər və olmalıdır.